Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Taliban qüvvələri Əfqanistanın İranla sərhədində yerləşən Nimroz əyalətində ağır silahlarla hərbi təlimlər keçirib. Oxu24.com xəbər verir ki, bu barədə Nimroz vilayətindəki 3-cü batalyonun komandiri Məhəmməd Nəbi Molla Zurur Taliban xəbər agentliyi Baqdar-a məlumat verib. Onun sözlərinə görə təlimlər peşəkar təlimçilər cəlb edilməklə Zarant rayonunda keçirilib. Müxtəlif növ ağır silahların cəlb olunduğu manevrlərin məqsədi Taliban qüvvələrinin döyüş hazırlığını artırmaqdır. Taliban 2021-ci ilin avqustunda Əfqanistanda hakimiyyətə gəldikdən bəri Əfqanistan-İran sərhədində İran sərhədçiləri ilə vaxtaşırı toqquşmalar baş verir.